Dostları bir daha salamlayıram değerli izleyicilerimizi. Bulgariya artık çatmışız. Avtomobillerimiz biraz çirkli olsa da yol çirklidir diye. Bir çekim sizi Bulgariya'dan. Dostlar, bu günleri müşterilerimizin 6-7 maşındı bizde. 7 maşın daha doğrusu. Onu ki hemşerilerimizle beraber Bulgariya'ya kadar getirmişik. Bizim müşterilerimize aldığımız avtomobillerdi. Belə bir Bulgariya sərhədini çəkin baxın. Artıq daxil olmuşuq Bulgariya. Bəli dostlar, buyurun Natiq qardaşımızı tanıyırsınız da, Hollanda nümayəndəmiz. Biz də gətirdim bu yollara. Hoş gəlmisən Bulgariya. Çox sağ olun. Hamını salamlayıram. Bizi izləyən adamlarla təşəkkür edirəm. Çox sağ olun. Çok istiyoruz ki gene siparişler olsun bizlerden çok. Ferhat da bize kömek eliyip büyüğü. Standartlarından başınları getirdik. Özümüz karşılıyor. Özümüz maşınımız da gelir. Mercedes. Evet. Dostlar bunu da seçeyim. Bu da bizim Y klasımızdı. Ferhat, yolculuk necə keçir? Yolculuk çok güzel keçir. Akşam güzel oteldi. Akşamladık. Səhər tezdən durduk, rahat yolumuza devam elədik. Avtomobillər incitmədi sizi? Avtomobillər de çok güzeldi. Çekilişler eləmişik, yolda da öz gücünü göstərir, öz mərfətlərini. Sən sürətlə də test elədin, elə mi? Sürətlə də test elədik. 200 yəni rahat cipə. Cip üçün 200 yəni sürət getdi. İnşallah indesinəm onları paylaşımlarını eləyər, özünüz də görərsiniz yani canlı. İnşallah. Yani 2000 kilometre kadar da yol duranda, yani ki ne işi, ne asma var, ne drajenya var, hepsine evet, yok. Evet, maşınlar evet. Rahat yollarda. Kim yaxşı maşın istəyir, sağlam maşın istəyir, Elçin əminən əlaqə saxlaya bilərlər. İnşallah. Yani, dostlar, demək Avtoamerika saytı vasitəsilə bizə müraciət edə bilərsiniz və əlaqə nömrələrimizə və yaxud da o bizə yaxınlaşa bilərsiniz. Biz də sizə xidmət göstərməkdən məmnun olarıq. Avtomobillərimizin yarısı Bulqariya keçib, o yüzden bunları çəkirəm, baxasınız. Bulqariyanın da bir sərhəd tərəfində belə çəkim. Biz də sizə xidmət göstərməkdən məmnunuq. Siz də istəsəniz bizə müraciət edə bilərsiniz. Sizə avtomobil alıb sizi bura qədər gətirə bilərik. Daha çox Azərbaycana qədər bura yox. İstədiyiniz avtomobili bizə sifariş edə bilərsiniz. Amerika, Koreya, Almanya, Avropanın digər ölkələri. Biz də sizə avtomobil alınıb çatdırılmasın belə yol boyu çəkib görsə də gətirib təhvil verə bilərik. Opel Astra'mız Astra C təzə modelli. Bunu da bir dəyərli müştərimiz üçün almışıq. Avtomobillər biraz çirkli olsa da üzürlü sayın. Sərhəd kesit məntəqəsində çəkiliş edirəm ki, dostlar görsün ki, yol boyu biz müştərilərimizin özlərinə də xüsusi çəkilişlər edib göndəririk ki, avtomobili hardadır, nə vaxt hardansa ölkədən keçdik. İstədiyiniz adam bizim özümüzlə səyahət edib avtomobilini özü bizimlə beraber sürə də bilər. Bizim uşaqlarla bizimlə beraber sürüb də gətirə bilər. Natiq bəy də tanıyırsınız. Fərhad bizim dostumuzun oğludur. Bizə kömək məqsədi ilə gəlir. Fərhad Almaniyada yaşayır. Dostlar, beləliklə sağollaşıram. Yenə də növbəti yerlərdə video çəkilişlər edəcəm. Baxarsınız, Avtoamerika AS saytından vasitəsilə bizə müraciət edə bilərsiniz. Beləliklə videonu da yekunlaşdırıram. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşərik. Emin!